Sokar Azərqaz İstisalat Birliyinin səyyar qəbul otağı növbəti dəfə qədim Gəncə şəhərinin sahibkarları üçün təşkil olunub. Aksiyada ilk olaraq Gəncə Regional Qaz İstismarı İdarəsinin rəisi çıxış edərək, sahibkarların qaz təchizatında üzləşdiyi problemləri dinləməyə hazır olduqlarını bildirib. Bugün Sokar Azərqaz İstisalat Birliyinin rəhbərinin tapşırığına əsasən buradayıq. Gəlmişik sizlərin hər hansı bir problemi varsa onları dinləyək. Daha sonra Kobya'nın nümayəndəsi sahibkarlar üçün yaradılan bu cür platformaları yüksək qiymətləndirib. Mikrofon önünə çıxan ona yaxın sahibkar müraciətini ünvanlayıb. Sözün açığını desəm, biz sahibkarların biraz problemləri nədə olur? Qaz pulunun ödənişində, belə deyim, biz satdığımız məhsulu elə sıra pula çevirə bilmirik. Onu pula çevirmək üçün müəyyən gecikmələr olur. Elə olur ki, ayın axırında biz qazın pulunun hamısını, şəxsən özümdən gedir də söhbət, ödəyə bilmirəm, gələn aya keçir. Onda da qaz idarəsi, belə deyim, tapşırıq verir, xəbərdarlıq edir ki, gəlib kəsəcəyik qazınızı, nağarıyıq. Bu məsələni aradan qaldırmaq üçün, sahibkarlığa biraz kömək, dəstək olmaq üçün mənimcə bu məsələni bir nəzərə alın, bizə lazım olanda bir güzəş limiti verin. Sonra biz bu pulu ödəməliyik, ödəyəcəyik də. Bizim sayğacı apardılar Bakıya remonta. Remont deyəndə orada elektron bateriyası yatıbdır. Bir bateriyasını yatmağı üçün biz həm əziyyət çəkirik. Mən biləm ki, onun elektron hissəsi yatıbdır. Belə elektronu dəyiş qaytar bir də. Yəni ki, bu Gəncədə də bu iş təşkil olsa, regional, Qazaxdan Yevlağa qədər heç kim əziyyət çəkib bir də Bakıya getməz, Şəkiyə getməz. Fərdi kürəklə məşğulam. Mən sayğacım belə deyək də, məndə sayğacın elementi bitdiyinə görə mən dəfələrdən Gəncə şəhər Azərqazı Səhmdar Cəmiyyətinin nümayəndələrinə müraciət eləmişəm. Onlar normativin, sayğacdan bağlı normativin bitdiyini deyiblər. Mən sizdən buradan elementin bitdiyini deyiblər. Dəndir, mən bilmirəm, mən çörə pişirəm. Mən sizdən xaişim odur ki, yəni yaxın zamanlarda sayğacın dəyişməyinə köməkliyə eləsiniz. Çünki mən bilmirəm orada nə qədər israf var, nə var, mən onu tənzimləmək üçün. Sayqazımız elektron səsi dayanıbdır. Xarş edirəm, bunu vaxtında nəzərə alsınlar, vaxtında dəyişsinlər, işimiz geçsin. Görüşdə səsləndirilən problem və təkliflər araşdırılması üçün qeydiyyata alınıb.